Əuzü billahi minəşşeytanir rəcim. Bismillahir-rəhmanir-rəhim. Əziz Quran sevərlər, Quran aşıqları, inşallah bu verilişimizdə biz İnşiqaq surəsinin fəziləti haqqında danışırıq. İnşiqaq surəsi 25 ayədən ibarətdir və Məkkə şəhərində nazil olan surələrdən biridir. Quran-ı Kərimin xavas aldı bir kitabında peyğəmbər sallallahu ələyhissalatu vesselamdan rəvayət nəql olunur. <coughs> Həzrət peyğəmbərimiz buyurur ki, hər kəs bu surəti ilavət edərsə Allah Taala onun kitabını arxadan ona təqdim eləməz. Arxadan onun üçün atmaz. Bu bu mənanədədir ki, bilisiniz əziz dostlarımız, hər bir insanın kitabı ya onun sağ əlinə verər, verilər ya sol əlinə verilər. Gözəl ə, əməlləri olanların kitabı onlara sağ əlinə veriləcək. Yəni bunun mənası bundan ibarətdir ki, Allah Taala o kitabı gözəl surətdə ona ə, təqdim edəcək həmin insana. Yəni bunu başqa bir məna ilə də desək, onun kitabı onun başına vurulmaz. Hər kəs bu surəti tilavət edərsə, onun əməl kitabı onun üzün üzünə ə, çırpılmaz, onun başına vurulmaz. Maraqlı ə, peyğəmbərimizdən bir hədisdə bunla ibarətdir ki, <coughs> o ə, qadınlar ki, azad olmaq üçün ə çətinlikləri var. Həmin İnşiqaq surəsinə onlara tilavət olunarsa və ya özləri tilavət edərsə, Allah Taala o azad olmağı onun üçün asan qərar verir. Yəni onun üçün asanlaşdırar. Həmin Məvludun dünyaya gəlişin onun üçün çox asan edər. Və İmam Sadiq əleyhissalamdan başqa bir rəvayətdə buyurulur ki, əgər bu surəni yazıb evin divarlar divarından hasar çınsa həmin ə, o ev cəmircilərdən, şəhərlərindən, zərərlərindən amanda qalmışlar. Bu İnşiqaq surəsinin haqqında olan hədislər və məlumatlar idi əziz dostlarımız. Ə, i̇nşallah gələn verilişlərimizə qədər sizi Tanrımıza tapşırıram. Assalamu alaykum və rahmetullahı və, və bərəkatu.